Fərbə başa çatandan sonra dərhal gəlmişəm ki, sizə öz hörmətimi ifadə edim. Sizin valideynlərinizə böyük təşəkkürümü bildirirəm. Bir dövlət üçün belə qəhrəman övladlar yetişdiriblər. Sizə öz təşəkkürümü bildirirəm, sizi təbrik edim. Şəxsən mənim birinci təbrik etdiyim insanlar sizsiniz. Və sizin simanızda bütün bizim qəhrəman döyüşçülərimizdir. Dediyim ki mən hər zaman sizinlə bir yerdə olacağam. Mən arxalana bilərsiniz. Gələcək həyatda da daim mənim nəzarətim altında olacaq bizim qəhrəman dövlətimiz. Bir də sizə təbrik edirəm. Tezliklə sağalın. Adi həyata qayıdın. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.